Allah Təbarək və Teala bu ayədə möminlərin dostluğun ki, möminlərin vilayəti adlanır, möminlərin dostluğun, möminlərin birliyin təkid olaraq çatdırır. Ki, Quranda müxtəlif ayələrdə gəlibdir. Və ilahi rəhməti bu dostluğun və bu birliyin nəticəsi olaraq tanıtdırır Allah bu ayədə. Ulaikə seyərhamuhumullah. Yəni, əgər siz müsəlmanlar birləşsüz, bir olsuz, bir-birinizdən dost olsuz, bir-birinizin dayağı olsuz, Allahın rəhməti sizin halınıza şamil olacaq. Ayənin sonunda buyurur, İnnallâhe əzizun həkim. Allah Teala izzətli və hikmətlidir. Diqqət buyurun, Qur'anın siyasəti budur. Qur'anın siyasəti budur. Qur'an müsəlmanların birliyin, dostluğun, müsəlmanlar üçün bir siyasət olaraq onlara buyurur. Qur'anın müsəlmanlar üçün buyurduğu siyasət, müsəlman millətlərinin, müsəlman dəstələrinin bir-biri ilə bir olması və möhkəm olması və dost olmasıdır. Bunu Qur'an müsəlmanlara bir proqram olaraq, siyasi proqram olaraq buyurur. Qur'anın məntiqində bu cürdür. Qur'anın siyasəti bu cürdür. Və sonra vədə verir. Əgər siz müsəlman millətləri bir olsuz, Allahın izzəti sizinlə olacaq. Allahın izzəti sizlərə arxadayaq olacaq. Yəni, siz əziz olacaqsınız. Allah sizi izzətli eləyəcək. Yəni, bütün maneləri üstələyəcəksiniz. Bütün manelərdən keçəcəksiniz. Bütün düşmənlərə qalib gələcəksiniz. Allahın hikməti sizin arxızdadır. Allah hikməti nə deməkdir? Yəni, bütün yaradılış qanunları sizin inkişafınıza xidmət göstərəcək. Hikmət nədir? Bu məntiqi Qur'andır. Bu Qur'anın məntiqidir. Bu Qur'anın müsəlmanlar üçün siyasətidir. Qur'anın müsəlmanlara siyasəti budur ki, siz bir-birinizi sevirsiniz, bir-birinizə dəstək olunuz, bir-birinizə kömək olunuz, birləşiniz ki, belə olan halda Allahın rəhməti sizə şamil olacaq və Allah sizi izzətli eləyəcək, düşmənlərinizə və bütün manelərə qalib eləyəcək. Və hətta Allahın hikməti sizin arxınızdadır. Allahın hikməti sizə dayaqdır. Bu Qur'anın siyasətidir müsəlmanlar üçün.